Bu video məncə narkotik istifadəçiləri ilə bağlı vəziyyətin nə yerdə olduğundan xəbər verir. Paylaşmağımın səbəbi isə təhlükəli durumda olan iki yaşlı körpədir. Hər gün axşam saatlarında Qaraçuxur məscidinin qarşısında qadın uşağını diləndirir. Əldə etdiyi məbləğ də məlum yerə, yəni narkotik almağa sərf edilir. Həm özü, həm də əri bu vəziyyətdədir. Bu sözləri Azərbaycan Uşaqları İctimai Birliyinin sədri Kəmaliyə Ağazadə Instagramda paylaşıb. Suraxan rayon icra hakimiyyətinə müraciət edən Kəmaliyə Ağazadə uşağın valideynlərinin əlindən alınmasını tələb edib. Bir neçə ay öncə bu ailənin qaldığı evin yanında qarajda yanğın çıxıb. Bu insanlar həmin qarajda kimlərləsə nələrsə edib. Bunu artıq Fövqəladə Hallar Nazirliyi əməkdaşları bilər. Amma mənim narahatlığım 2 yaşlı uşaqdır. Kim zəmanət verə bilər ki, yanğın yenidən çıxmayacaq? Artıq qaraj yoxdur. Yenidən yanğın çıxara bilərlər. O zaman uşağın aqibətini siz deyin. Həmin evin ünvanı məndədir. Aidiyyatı qurumlar istəyirsə verim. Birbaşa paylaşmadan öncə neçə dəfə olub ki, məlumatı göndərmişəm. Nəticəsi effektli olmayıb. Media isə dərhal reaksiya verib ictimailəşdirdiyi üçün bunu paylaşmaq məcburiyyətindəyəm deyə Kəmaliyə Ağazadə əlavə edib.